Salam əziz dostlar, ring verilişi yenidən efirdədir. Bugün sizə boksda ağır çəki haqqında danışacağıq. Bildiyiniz kimi tarix boyu, yəni peşəkar boksda ağır çəki ən maraq doğuran çəki kateqoriyasıdır. Müasir ağır çəkinin vəziyyəti necədir? Gəlin bugün o barədə danışaq. Bildiyiniz kimi bu il noyabrın 23-ü Deontay Wilder ilə Amerikalı boksçu Deontay Wilder ilə Kubalı boksçu Luis Ortiz qarşılaşdı. Deontay Wilder öz kəmərini müdafiə edirdi bu döyüşdə. Bu onların artıq ikinci qarşılaşması idi. Yəni bu qarşılaşmanı maraqlı edən nə idi? Birinci döyüş Wilderin qələbəsi ilə başa çatsa da, yəni Wilder üçün çox çətin bir döyüş olmuşdu. Hətta 7-ci raundda az qala Ortiz onu nokauta göndərəcəkdi. Yəni 10 saniyə raund biraz artıq çəksə, o nokauta belə göndərə bilərdi onu. Bu döyüşdə nə baş verdi? Bu döyüşdə yenə Ortiz, yəni texniki cəhətdən Wilderdən çox üstün idi və 6-cı raundda kimi demək olar bütün raundları götürmüşdü. Yəni belə də demək mümkünsə götürmüşdü. Və 7-ci raundda Wilder cəmi bir zərbə ilə Ortizi ağır nokauta göndərdi. Yəni ağır çəkinin gözəlliyi də budur ki, bir zərbə hər şeyi həll edir. Ağır çəkidə digər bir maraqlı döyüş isə İngilis boksçu Anthony Joshua ilə Meksikalı boksçu Andrew Ruiz arasında olan döyüş oldu. Bu döyüş isə dekabrın 7-sinə təsadüf etdi və Səudi Ərəbistanda keçirildi. Bu döyüşü maraqlı eləyən isə bunun da revanş döyüşü olması idi və bildiyiniz kimi birinci döyüşdə Andrew Ruiz heç kimin gözləmədiyi halda Anthony Joshua'nı texniki nokautla məğlub etmişdi və Meksika tarixində ilk dəfə olaraq ağır çəkili çempion kimi öz adını boks tarixinə yazdırmışdı. Düzdür, bu döyüşdə Anthony Joshua böyük xal hesabı ilə qalib gəldi, amma deyərdim çox maraqsız döyüş oldu. Yəni döyüş boyu Anthony Joshua qaçırdı. Ən çox ceblərdən istifadə edib daha çox klinçə girirdi. Yəni deyərdim ki, Klitschko stilində döyüşdü bu döyüş Anthony Joshua və qalib gəldi. Gəlin baxaq görə qarşıda bizi ağır çəkidə hansı döyüşlər gözləyir, hansı maraqlı döyüşlər gözləyir. Bildiyiniz kimi Ukraynalı boksçu Aleksandr Usyk də super ağır çəkisini qaldırıb və o WBO versiyası üzrə, yəni Anthony Joshua'nın sahib olduğu kəmərə əsas namizəddir. Yəni 180 gün ərzində Anthony Joshua öz kəmərini, yəni əsas namizədə qarşı müdafiə etməlidir. Onun promotoru Eddie Hearn isə bildirib ki, birinci IBF kəmərini müdafiə edəcək, yəni Kubrat Pulyevlə vuruşacaq. Çox güman ki, bu döyüşdə Anthony Joshua yəni qalib gələcək və Aleksandr Usyk isə İngilis boksçu Derek Chisora ilə vuruşmalıdır. Yəni hər ikisi qalib gələcəyi halda bu qarşılaşma başlayacaq. Deontay Wilder isə fevralın 22-si artıq Tyson Fury ilə revanş döyüşünə çıxacaq. Deyərdim ki, bu Wilder üçün çox çətin döyüş olacaq. Çünki bildiyiniz kimi birinci döyüşdə Fury ilə çox çətin anlar yaşadı. Baxmayaraq ki, onu iki dəfə ağır nokdauna göndərdi. Bir dəfə yüngül nokdauna, ikincidə isə çox ağır nokdauna göndərdi. Amma deyərdim ki, yəni döyüş Amerikada keçirilməsəydi, o döyüşü xal hesabı uduzmuşdu Deontay Wilder. İkinci döyüşdə isə, yəni mən deyərdim ki, ancaq Wilderin şansları ancaq nokautladı. Yəni xal hesabı Fury-ə qalib gəlməsi onun mümkün deyil. Fury-ni isə nokauta göndərmək biraz çətin məsələdir. Ona görə bu döyüşdə mən deyərdim ki, Fury-nin şansları daha çoxdur. Ümumi baxanda, yəni bu sadaladığım qarşılaşmalar baş tutandan sonra artıq ağır çəkidə mütləq dünya çempionluğu uğrunda döyüş baş tuta bilər. Burada isə ümumi götürəndə bəlkə də çoxları mənlə razılaşmayacaq, amma mən burada Aleksandr Usykın şanslarını daha çox qiymətləndirərdim. Çünki o, yəni həvəskar vaxtında WSB liqasında da 91 kiloqram çəki dərəcəsində mübarizə aparmasına baxmayaraq, super ağır çəkidə də, yəni bütün bir nömrələrə demək olar ki, bir baş üstünlüklə qalib gəlmişdi. Yəni, fikirləşirəm ki, peşəkar boksda da bunu bacaracaq və peşəkar boksunda bir nömrələrinə, yəni WSB liqasında kimi qalib gəlməyi bacaracaq. İkinci şans isə Tyson Fury, Aleksandr Usykın ən çətin döyüşü Tyson Fury-ə qarşı ola bilər. Çünki Tyson Fury texniki cəhətdən deyərdim ki, Aleksandr Usykdən geri qalmır və qabarit baxımından da onu çox qabaqlayır. Yəni ən çətin qarşılaşma Aleksandr Usykın Tyson Fury-ə qarşı ola bilər. Və mən deyərdim ki, Joshua-nı yəni rahat Joshua-ya qarşı şansları daha çoxdur Usykın. Çünki ancaq qabarit baxımından müəyyən üstünlüyü var Joshua-nın Usykə qarşı.
Bu da bu döyüşdə məncə çox da həlledici rol oynamayacaq. Yəni Wilder də məncə Usyk rahat Wilderə qarşı da rahat döyüş keçirib qalib gələ biləcək. Wilderin bu döyüşdən böyük üstünlüyü onun qabarit baxımından Usyk'i qabaqlaması və bir zərbəsi ola bilər, amma Usyk'in mən deyərdim zərbə qəbul etmək qabiliyyəti yaxşıdır. Ona görə bu döyüşdə də mən onun şanslarını daha çox qiymətləndirəm. Bəlkə də çoxları mənlə razılaşmayacaq, amma mən ağır çəkidə mütləq dünya çempionluğu olmağa namizəd kimi ən böyük üstünlüyü Aleksandr Usyk'də görürəm. Vladimir Klitschko da öz Twitter hesabında paylaşmışdı ki, yəni tezliklə boksa ringə qayıtmağı düşünür, amma mən düşünmürəm ki, əvvəlki formasında olacaq qayıtsa, çünki o yaş öz sözünü deyir artıq və çox bu qədər fasilədən sonra o düşünmürəm ki, əvvəlki kimi formada olub, yəni çempionluğunu qaytara bilsin. Çünki o hələ öz aktiv dövründə idi Tyson Fury ilə döyüşəndə. Tyson Fury ona, mən deyərdim ki, asanlıqla qalib gəlmişdi. Joshua'ya uduzanda haradasa onu başa düşmək olardı, 2 il fasiləsiz qalmışdı, məşqsiz qalmışdı, amma indi qayıtsa, mən düşünmürəm ki, o əvvəlki kimi yəni, bir nömrə olacaq bu çəkidə. Yəni, şansları mən deyərdim ki, çox azdır. Bu çəkidə Aleksandr Usyk'in mütləq dünya çempionluğunu əldə etməyə şansı daha çox. Şans baxımından ikinci yerdə isə Tyson Fury'ni mən qiymətləndirərdim. Üçüncü yerdə Deontay Wilder, ən son sırada isə indiki yəni, top ağır çəkillərdən ən son sırada isə mən Anthony Joshua'nı görürəm. Yəni, bunların qarşılaşmasında, bu 4 boksçunun qarşılaşmasında mən ən az şans Anthony Joshua'ya verirəm. Belə bugün ağır çək haqqında danışdıq. Sonda isə bir-iki əlavə məlumatları çatdırmaq istəyirəm sizə. Dekabr ayının 14-ü Amerikalı boksçu Terence Crawford, yəni welterweight 66 kg çək dərəcəsində mübarizə aparan və çox jurnallar və saytlar tərəfində pound for poundda, yəni çəkisindən asılı olmayaraq bütün boksçular arasında ən yaxşı boksçu kimi bir nömrə göstərilən Terence Crawford öz kəmərini müdafiə etdi, WBO versiyasını. Egidius Kavalyuskasa qarşı litvalı boksçu. Yəni, mən deyərdim ki, ona layiq rəqib deyildi və gözlənilən kimi 9-cu raundda texnika nokautla qələbə qazandı. Və həmin şouda, həmin boks gecəsində Amerikalı gənc boksçu Teofimo Lopez, 61 kg, yəni lightweight 61 kg çəkidə mübarizə aparan Teofimo Lopez, qanal boksçu Richard Comey-ə qalib gələrək IBF versiyası üzrə dünya çempion oldu və Teofimo Lopez bildiyiniz kimi neçə vaxtı Lamaçenko'ya döyüş çağırışları edir. Yəni, deyərdim ki, indi onların döyüşü haradasa maraq doğura bilər. Amma düşünmürəm ki, Teofimo Lopez'in Lamaçenko'ya qarşı şansları çoxdur. Mən deyərdim ki, 20% qiymətləndirmək olar onun Lamaçenko'ya qarşı şanslarını. Belə əziz dostlar, bugünlük bu qədər. Kanalımıza abunə olub, videonu paylaşaraq bizə dəstək olmağı unutmayın. Bugünlük bu qədər. Gələn görüşlər edin.